İstər sahibkarlarla, istərsə də sakinlərlə keçirilən görüşlərdə qaz təchizatı ilə bağlı problem və təkliflərinizi bildirməyiniz üçün heç bir məhdudiyyət qoyulmur. Odur ki, üzləşdiyiniz çətinlikləri açıq şəkildə səsləndirməyinizi sizdən xahiş edirik. Bu sözləri Azərqaz Təsərrüfat Birliyinin istehlakçılara satılan qaza nəzarət şöbəsinin rəis müavini Fərid Mirzəyev Qəbələ rayonunda sahibkarlarla keçirilən görüş zamanı bildirib. Azərqaz İstehsalat Birliyinin təşkil etdiyi açıq mikrofon aksiyası demək olar ki, ölkəmizin bütün bölgələrində keçirilir. Qəbələ rayonunda 21.327 əhali, 268 qeyri-əhali abonentimiz vardır. Əsas məqsədimiz abonentlərimizə fasiləsiz keyfiyyətli qazı təmin etməkdir. Bugünkü görüşümüzün məqsədi də abonentlərimizin qaz təsərrüfatı ilə bağlı hər hansı bir müraciəti və yaxud sualı varsa onları yerindəcə aydınlaşdırmaq və onlara dəstək olmaqdır. Açıq mikrofon aksiyası çərçivəsində keçirilən görüşdə birliyin rəhbər şəxsləri ilə yanaşı, kiçik və orta biznesin inkişaf agentliyinin, həmçinin Qəbələ rayon icra hakimiyyətinin məsul şəxsləri də həm sahibkarların, həm də sakinlərin problemlərini dinləyiblər. Sahibkarlarımızın hər zaman yanındayıq və onların sahibkarlıq fəaliyyəti zamanı yaranmış çətinliklərin aradan qaldırılması istiqamətində qanunverici çərçivəsində və kiçik və orta biznes inkişafı agentliyinin səlahiyyətləri çərçivəsində sahibkarlarla birbaşa dövlət qurumlarını əlaqələndiririk və onların məsələlərini həll olması istiqamətində öz işlərimizi qururuq. Çörək istehsalı ilə məşğul olan sahibkar Məhəmməd Məmmədşahov istehlak etdiyi təbii qaza görə yaranan borcu ödəmədiyindən sexdə qaz təchizatının dayandırıldığını bildirib. Sahibkaram, çörək sexi var da. Oraya 1000 manat borcumuz var. Elə 500 manatın bəri başına ödəyirəm. Ayın axırına qədər də 500 manatın verəcəm. Bundan başqa sahibkarlarla yanaşı, aksiyaya üst tutan sakinlər də qaz təsərrüfatına dair problemlərini səsləndiriblər. Bizdə əhalidir. Yəni, mən sahibkar deyiləm. İşsizəm. Bir dənə pensiya, mama pensiyasına baxırım. 4 nəfər ailədir. 2 nəfər xəstədir. Mama pasler xəstəsidir. Bir dənə də az yaşlı var. Özüm işsizəm. Əlavə nömrəmizi verərsiniz? Dəstək olalım. Xəstəm var, ikinci qrup hələldir. Əziyyət çəkirəm, pul ödəməkdə, yəni qaz pulu böyüyübdür, çoxalıb borcum. Smartkartdan... Sizə smartkart istəyirsiniz? Ki, sizə ödəyib məlum, təmizə çıxam, xahiş edirəm. Daxil olan bu müraciətlərlə bağlı da kömək olunmasına dair yerindəcə göstəriş verilib. Məlumat üçün bildirək ki, aksiya çərçivəsində təşkil olunan bu görüş sahibkarlarla 27-ci, ümumilikdə isə 52-ci görüşdür.